Kanal 13 efirində Rüfət Muradlının təqdimatında yayımlanan açıq söz verilişinin bu dəfəki qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, tanınmış hüquqşünas Vidadimir Kemal olub. O, ölkədə olan məmur özbaşınalığı, ziyalıların haqlarının mənimsənilməsindən danışıb. Əlavə edib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vətəndaşların problemlərini həll etmir. Yuxarıdan verilən göstərişi yerinə yetirərək onların haqlarını kəsir. Bunu isə büdcəyə qənaət adlandırır. Ətraflı müsahibin öz dilindən dinləyək. Xalqın puluna dəyən, xalqa əziyyət verən hər bir şəxs haqqında mən amansız olacağım və onu qidrə gətirib deməliyəm. Buna görə Azərbaycanda bu əməl cəzalandırılandır. Ona görə də ziyalıların çoxsu kənarda qalıb danışmır. Məsələ bundadır ki, bu sistemin böhranıdır, bəy. Sistemin, yəni, əslində qalanda orada Sahil Babayev də ola bilər, Əhməd də olar, Məhəmməd də ola bilər. Kim gəlsə həmin iş eləyəcək. İndi bu səfər düşübdür Sahil Babayevin boynuna. Yəni, əslində o mütəxəssis deyil, əslində o müti bir quldur. Sifarişi yerinə yetirən bir şəxsdir. Hesab edin ki, Əmək və Əhalinin Sosial Təminat Naziri prezidentə hesabat verir ki, ölkənin başçısına. Biz bu il ərzində 280 milyon sosial ödənişlərə qənaət eləmişik. Fikir veriniz. Ölkədə vəziyyət günü-günə pisləşir. İnsanları dilənçi həddə salıblar. Kommunal xərcləri artır, bazarda qiymətlər artır. Amma sosial xərclərə 280 milyon indi yəqin ki, hələ biraz artırıblar. Qənaət olunur. Buna göstəriş veriblər. Yəni, deyirəm ki, siz, ümumiyyətlə, mən onun tərəfləri döyüləm ki, naziri söyəndə, naziri döyəndə onun yuxarıdakına baxın. O təyin edən var orada. Onu təyin edib, ona göstərişlər verən var. Birbaşa bu İlham Əliyev və onun ailəsidir. Həmin nazir göstəriş veriblər ki, imkan daxilində bu məsələləri qısın. Büdcədə pulumuz az, büdcədə pul az olacaq da büdcənin tutaq ki 7 milyardını siz ayırırsınız tikintiyə xərclərinə. O tikinti xərcləri siz bilirsiniz ki korrupsiyanın mənbəyidir. Ən aşağısı oradan 3 milyard, 5 milyard ayda ildə bunlar pul götürəcəklər. Bu mənada sosial xərcləri kəsmək həmin ölkənin deməli göstərişdir ki, həmin ölkədə insanların vəziyyəti daha da ağırlaşacaq.